uşağı döydüyümüz zaman ona həm fiziki, həm də mənəvi cəhətdən zərər vermiş oluruq. Xüsusilə kiçik yaşda olan uşaqlar döyülməyi daha çox yadda saxlayırlar. Nəinki döyülməyin səbəbini, onların yadından bu çox tez çıxır. Biraz böyük yaşa gəldikdən sonra isə uşaqları döydüyümüz zaman artıq onlar buna bir növ alışqanlıq qazandılar. Hər hansı bir iş eləmək istədikdə düşünürlər ki, cəzası döyülmək olacaq. Yəni döyülməklə kesib gedəcək, ona görə doğru bir yanaşım tərzi deyil.